Salam, kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən hadisələrdən anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olun. Dünən Azərbaycan ordusunun iki əsgəri dünyasını dəyişib, onlardan Ramil Fariz oğlu Cəlilov top vurma nəticəsində öldüyü, baş leytinant Kəmran Elçinoğlu Əliyev isə əsgər yoldaşı tərəfindən ehtiyatsızlıq nəticəsində öldürüldüyü deyilir. Digər versiyaya görə isə Kəmran Əliyevin intihar etdiyi deyilir. Dünən daha bir Azərbaycan hərbiçisinin nəşi evinə gətirilib, bu Tərtər rayonunda xidmət etdiyi bildirilən Azərbaycan Milli Ordusunun zabiti baş leytinant Kəmran Elçinoğlu Əliyevdir. Məlumatı ilk olaraq sosial şəbəkədə jurnalist Əzizə İsmailova paylaşıb. Zabitin nəşi Bakıya Binəqədi rayonu Məsud Davudoğlu küçəsindəki evinə gətirilib. Əzizə İsmailovanın qonşulardan əldə etdiyi məlumata görə 25 yaşlı zabit özünü güllə ilə vuraraq intihar edib. Başqa bir mənbə isə onun öz hərbiçi yoldaşı tərəfindən ehtiyatsızlıqdan vurularaq öldürüldüyü bildirilir. İyulun 26-sında Azərbaycan ordusunun əsgəri Ramil Farizoğlu Cəlilovun nəşinin yaşadığı Bakı şəhərinin Sultəpə qəsəbəsinə gətirildiyi bildirilir. Yaxınlarının verdiyi məlumata görə 21 yaşlı Ramil Cəlilovun Ağdamdakı ən saylı hərbi hissədə xidmət etdiyi deyilir. İlkin məlumatlara görə əsgər elektrik cərəyanı vurması nəticəsində ölüb. Ailəsi ətraflı açıqlama verməkdən imtina edib, Müdafiə Nazirliyi hadisə ilə bağlı hər hansı məlumat yaymayıb. Qeyd edək ki, Xəzər Hərbi Tədqiqatlar İnstitutunun yaydığı məlumata görə 2019-cu ildə Azərbaycan təhlükəsizlik və müdafiə sektorunda ən azı 20 hərbi qulluqçu ölüb, onların 5 nəfəri döyüş, 15 nəfəri isə geri döyüş itkisidir. Dünən Lənkəran yaxınlığında batan İranın Şəbahəng gəmisinin bütün ekipajı xilas edilib, onlardan 7-si İran, 2-si Hindistan vətəndaşıdır. Xilas edilənlər Bakıya gətirilib. İyulun 26-sında Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizəsinin Başkomanda Nəzarət Mərkəzinə İran bayrağı altında üzən Şəbahəng quru yük gəmisinin Lənkəran reydində sahildən 15 mil məsafədə batmaq təhlükəsi ilə üzləşməsi barədə məlumat daxil olub. Cənub istiqamətində Dövlət Sərhədinin mühafizəsini həyata keçirən tufan tipli sərhəd gözətçi gəmisi dərhal hadisə yerinə göndərilib. Bundan başqa əraziyə Fövqəladə Hallar Nazirliyinin 2 helikopteri cəlb olunub. Sərhəd gözətçi gəmisi və helikopterlər hadisə yerinə çataraq xilas etmə əməliyyatına başlayıb. Batan gəminin 9 nəfərdən ibarət olan ekipajı tam heyətlə xilas edilib. Gəmi heyəti xilas edildikdən sonra saat 16:22-də gəmi batıb. Gəminin xilas edilmiş heyət üzvləri Bakıya gətirilib. Heyət üzvlərindən 7 nəfəri İran, ikisi isə Hindistan vətəndaşıdır. Gəminin batmasına səbəb kimi ağır yükün olması və fırtınalı hava şəraiti göstərilir. Azərbaycanın sabiq Xarici İqtisadi Əlaqələr Naziri Qüdrət Quliyev öz oğlundan imtina edib, səbəb isə oğlunun Azadlıq qəzetinə verdiyi açıqlama olub. Azərbaycanın sabiq Xarici İqtisadi Əlaqələr Naziri Qüdrət Quliyev öz oğlundan imtina edib, bu barədə o şəxsi Facebook səhifəsində yazıb. Məlumata görə, bu addım atmağa Quliyevi Amerika Birləşmiş Ştatlarına köçmüş oğlu Mona Quliyev müxalif Azadlıq qəzetinə verdiyi qalmaqallı müsahibəsi vadar edib. Quliyev bildirib ki, ailəsi Mona'dan imtina edir və onun siyasi fəaliyyətinə görə heç bir məsuliyyət daşımır. Xatırladaq ki, 5 ildir ki, ABŞ-da yaşayan Murad Quliyev reper kimi özünü sınayıb. O, Azərbaycanın xalq artisti Aygün Kazımova ilə duet oxuyub. Quliyev Kəzimova ilə birlikdə tənha qadın mahnısını ifa edib.
Əli Həsənovun xanımı, Kasbilisi Ümumi Təhsil Məktəb MMC-nin sahibi Sona Vəliyevanın məhkəmə işi davam edir. Prosesdə Kasbilisinin direktoru Elnur Əliyev şahid qismində dindirilib, liseydə 564 min manat mənimsəməsi ilə bağlı cinayətçi Elnur Əliyevin Daxil İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə müraciət əsasında başlanıb. Bakı Ağır Cinayətlər Məhkəməsində Azər Paşayevin sədirliyi ilə Kasbilisi Ümumi Təhsil Məktəbi MMC-də 564 min manatlıq mənimsəmə ilə bağlı növbəti məhkəmə prosesi keçirilib. Prosesdə Kasbilisi-nin direktoru Elnur Əliyev şahid qismində dindirilib. Liseydə 564 min manatı mənimsəmə ilə bağlı cinayətçi Elnur Əliyevin Daxil İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlığa Mübarizə İdarəsinə müraciət əsasında başlanıb. Şahid bildirib ki, liseyə 2018-ci ilin mart ayından rəhbərlik edir və təqsirləndirilən şəxs Tural Məmmədovun baş mühasib vəzifəsinin icrasından razı deyildi. Onun sözlərinə görə hesabatlar vaxtı-vaxtında verilmirdi, veriləndə isə səhv verilirdi. Stat. Keçən ilin sentyabr ayında növbəti dəfə hesabat verilməyəndə mən Tural Məmmədov və digər təqsirləndirilən şəxs mühasib Fərahim Möhbalıyevin işdən azad olunması ilə bağlı təsisçiyə müraciət etdim. Lakin o, həmişə Məmmədova həddindən artıq dəstək verirdi və arxasında dururdu. Ona görə də bu dəfə məndən onları ofisə digər işə köçürməyi xahiş etdi. Mən onlardan kassanı təhvil alanda 400 min kəsir aşkar etdim. Növbəti gün kassa qəbzlərini sayanda kəsir məbləği bundan da artıq çıxdı. Komissiya yaradıldı, məlum oldu ki, 560 min əksikdir. Məmmədov mənə dedi ki, təsisçi ilə təkbətək görüşmək istəyir. Görüşdə mən də iştirak etdim. Əvvəl Tural bildirdi ki, pulun bir hissəsini götürüb iş qurmaq istəyib. Sonra isə əlində kağız gələrək and içdi ki, çatmayan 560 mini ödəyəcək. Mən onun sözlərinə inanmadım. Statın sonu. Təqsirləndirilən Tural Məmmədov isə bildirib ki, liseyin təsisçisi olan Sona Vəliyevə ilə görüşəndə Əliyev yox idi. Həmin görüşdə Vəliyevə ona ərizə yazaraq pulun götürülməsini öz üzərinə götürməsini dedi. Əks təqdirdə polisə müraciət edəcəyini bildirdi. Həmin görüşdə siz yox idiniz. Mən Sona Vəliyevanın qol çəkdiyi daxili ödəniş qəbzlərini gətirdim. Onları niyə başqa adı ilə tikmisiniz, deyə Məmmədov soruşub. Daha sonra vəkil Elçin Sadıqov liseydə işçilərə verilən əmək haqqının 90%-in nağd şəkildə verilməsindən Əliyevin xəbəri olub-olmadığını soruşub. Əliyev suala cavab olaraq, mən direktor olandan sonra əmək haqqları bank vasitəsilə verilir, deyib. Təqsirləndirilən şəxslər isə bildiriblər ki, maaşların nağd şəkildə verilməsi barədə tapşırığı onlara rəhbərlik verib. Daha sonra təqsirləndirilən şəxslər bildirib ki, onlardan 714 qəbz götürülüb və Əliyevdən qəbzlərin kassa mədaxil orderləri, yoxsa daxili ödəniş qəbzləri olduğunu soruşublar. Əliyev suala cavab verməyib. Biz banklarla işləmək üçün köçürmələri bank vasitəsilə aparmaq üçün 5 bankdan ibarət siyahını tərtib etdik. Lakin bu siyahı qəbul olunmayıb. Sona Vəliyevə deyib ki, Paşa Bankla işləyə bilmərik, çünki pulumuz orada olsa, biz pulu Heydər Əliyev fonduna köçürməli olacaq. Tural Məmmədov həmçinin əlavə edib ki, hər gün pulu Sona Vəliyevaya verildi və həmin pulları Etibar Əliyevlə bir yerdə sayırdı. Əliyev isə mən səninlə heç bir pul saymamışam, deyə cavab verib. Növbəti məhkəmə prosesi avqustun 2-sinə təyin edilib. Xatırladaq ki, ölkə prezidentinin köməkçisi Əli Həsənovun xanımı Sona Vəliyeva Kasbilisi MMC-nin təsisçisidir. Cinayət işində onun da adı keçir və bu ad məhkəmədə bir neçə dəfə hallanıb. Müsavatçı Azad Həsənov artıq 6 gündür ki, aclıq aksiyası edir. Müsavat partiyası Azad Həsənov barəsində bəraət hökmünün çıxarılması və onun dərhal azad olması tələbi ilə bəyanat qəbul edib. Siyasi məhbus Azad Həsənov artıq 6-cı gündür ki, aclıq aksiyasını davam etdirir. Bugün Müsavat partiyası Azad Həsənov barəsində bəraət hökmünün çıxarılması və onun dərhal azad olunmasını tələbi ilə bəyanat yayıb. Bəyanatda deyilir, Müsavat partiyasının üzvü olduğu üçün təqiblərə məruz qalan Azad Həsənov həbs təhlükəsi altında ölkəni tərk edib mühacirətə getməyə məcbur olub. Azad Həsənov xəstə atasını son dəfə görmək üçün ölkəyə döndüyü gün qondarma ittihamlarla siyasi sifarişlə həbs olunub. Azad Həsənovə qarşı aparılan istintaq işi və konkret ittihamlar vəkili tərəfindən tamam ifşa olunduqdan sonra məhkəmə prosesi məqsədli şəkildə uzadılmaqdadır. Azad Həsənov məhkəmə prosesinin uzadılmasına etiraz olaraq artıq 6 gündür ki, çətin həbsxana şəraitində aclıq aksiyası keçirir. Müsavat partiyası Azad Həsənova qarşı aparılan qondarma məhkəmə araşdırmasının ən qısa zamanda bitməsini, onun haqda bəraət hökmü çıxarılmaqla dərhal azadlığa buraxılmasını tələb edir.
Azad Həsənovun vəkili Osman Kazımov Amerikanın səfiri ilə görüşüb, bu barədə o öz Facebook hesabında yazıb. Müsavatçı gəncin vəkili Osman Kazımov Amerikanın Azərbaycandakı səfiri Lee Litzenberger ilə görüşüb. Vəkilin verdiyi məlumata görə görüşdə siyasi məhbusların durumu, Azad Həsənovun açlıq aksiyası, Mustafa Hacıbəyliyə qarşı çıxarılan hökum və digər məsələlər müzakirə olunub. ABŞ səfiri ilə Azərbaycanda insan hüquqları ilə bağlı məsələni müzakirə etdik. Cənab Lee kifayət qədər xoş təəssürat bağışladı. Azərbaycanda insan hüquqları və vəkilliklə bağlı geniş məlumata malikdir, deyə Osman Kazımov öz Facebook hesabında yazıb. Azərbaycan manatı üçüncü dəfə devalvasiya ilə üz-üzədir. Vəziyyətin ağırlığı baş bankiri də narahat edib. Bugün Azərbaycan Dövlət Neft Fondunun 800 milyon manatlıq satılmayan vəsaiti var. Əgər həmin vəsait bazara çıxsaydı, manatın məzənnəsi xeyli möhkəmlənərdi. Bunu Azərbaycan Mərkəzi Bankının sədri Elman Rüstəmov keçirdiyi mətbuat konfransında deyib. Hazırda manat devalvasiya təhlükəsi ilə üzbəüzdür, amma biz manatın bağlaşmasını istəmirik. Bunun təkcə müsbət deyil, həm də mənfi tərəfləri var, deyə bankir bildirib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti həftədə görüşmə ümidi ilə. Sağ olun.